Son dövrlerin popüler ifadelerinden biri özgüvendi. Bugün özgüveni artırmak için 7 addım diyeceğim. Ama bu 7 addıma geçmeden evvel bunu deyim ki videonun sona kadar izleyin. Çünkü diyeceklerimden sonra sonda özgüvenle bağlı en esas meseleni diyeceğim. Əziz izləyicilər, bir şey də xatırlatmaq istəyirəm mən sizə. Videolarımızı izləyirsiniz, bəyənirsiniz, şərhlər yazırsınız, biz oradan sizə cavablar veririk. Statistikadan görürük ki, videomuzu izləyənlərin əksər hissəsi kanala abunə olmayanlardır. Əgər videolarımızı bəyənirsinizsə və bundan vaxtlı-vaxtında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə ola bilərsiniz, bildirim səsini aça bilərsiniz ki, videomuzu yayımlananda sizə məlumat gəlsin və videomuzu qaçırmadan izləyəsiniz. Beləliklə, özgüvəni artırmaq üçün 7 maddə başlayaq. 1. Müsbət tərəflərinizə fokuslanın. Birincisi budur ki, müsbət tərəflərinizə fokuslanın və onları daha da inkişaf etdirin. Hər bir insanın müsbət və güclü tərəfləri olduğu kimi, nisbətən zəif olduğu, maraq duymadığı və ya potensial risk daşıdığı tərəflər də var. Təəssüf ki, daha çox həmin zəif tərəflər diqqət mərkəzində olur və bunlar daha çox müzakirə edilir. Əslində bunun səbəblərindən biri bu mövzuda dəstək və ya məsləhət almaq istəyimiz ola bilər. Ancaq unutmamalıyıq ki, nədən daha çox danışırıqsa, beynimiz ora yönəldirik və həll etmək əvəzinə daha da pis olub, iş işdən keçəndən sonra mövzunu dəyişirik. Növbət dəfə yenə eyni şey edirik və beləliklə əsas gündəmimiz zəif və ya potensial risk tərəflərimiz olur. Burada həm də nə baş verir? Mənfiləri danışmaqdan müsbətlərə nə vaxt qalır, nə enerji, nə də istək. Ağıllı iş nədir? Nəyi inkişaf etdirmək, nəyi ön planda tutmaq, nəyə yönəlmək, nəyə fokuslanmaq istəyirsinizsə, ondan danışın. Nəzərə alın ki, nədən danışırsınızsa, onu çoxaldırsınız. Nədən danışırsınızsa ona fokuslanırsınız və haqqında danışdığınız məsələnin reallaşma ehtimalı çox böyükdür. Ona görə də bacarmadıqlarınızdan, zəif bildiklərinizdən, uğursuzluqlarınızdan, mənfi tərəflərinizdən yox, məhz bacardıqlarınızdan, yaxşı bildiklərinizdən, müsbət tərəflərinizdən danışın. 2. Mükəmməli yox, yaxşını hədəf alın. Mükəmməl yaxşının düşmənidir. Mükəmməli əldə edə bilməyəcəyimizi düşünəndə təslim olmağa başlayırıq və yaxşı nəticə əldə etmə ehtimalını da sıfıra endirmiş oluruq. Yaxşıya fokuslanın, mükəmmələ yox. Birincisi, mükəmməl olarsa lap yaxşı, olar, olmazsa da heç nə olmaz. İkincisi, onsuz da mükəmməl deyə bir şey yoxdur. Bu anlayışların hamısı bizim beynimizin adlandırmasıdır. Üçüncüsü, mükəmməl daha çox vaxt alır. Bu səbəbdəndir ki, mükəmməliyyətçi insanlar qısa vaxtda görülə biləcək işi olduqca uzun bir zamanda ancaq çatdıra bilirlər və ya çatdıra bilmirlər. Dördüncüsü, bir işi mükəmməl görməyə çalışanda gərginlik və təşviş səviyyəsi yüksəlir. Bunun da iki nəticəsi olur. Ya ortaya mükəmməl yox, əksinə xətalı, səhv işlər çıxarır, çünki təşviş insana səhv elətdirən bir şeydir. Ya da ortaya mükəmməl bir iş çıxsa belə, gərginlikdən bunun zövqünü yaşaya bilmir yolsuzda. Ona görə də ən yaxşını yox, yaxşını etmək kifayətdir və gözəldir. 3. Xətaları və uğursuzluqları öyrənmə fürsəti olaraq görün. Yapon dilində kriz, yəni böhran və fürsət eyni sözlə ifadə olunur. Yəni, hər kriz eyni zamanda bir fürsətdir. İnsan daha çox çalışmaq və özünü inkişaf elətdirmək üçün bəzi vaxtlarda da sıxıntı və ya natamamlıq hiss etməlidir. Əks təqdirdə çalışmağın, cəhd göstərməyin nə mənası ola bilər ki? Bütün duyğular insan üçündür, bütün duyğular yaşamaq üçündür. Kədər olmadan şadlıq olmaz, məyusluq olmadan xoşbəxtliyin nə olduğu bilinməz. Hər şey ziddi ilə bilinir çünki. Bu mənada ümitsizliyə düşmək olmaz. Uğursuzluq yoxdur əslində, sadəcə nəticə var. Uğursuzluq kimi görünən, əslində bizi uğura aparan yolun üstündəki toz torpaqdan və ya daşlı yollardan başqa bir şey deyil. Əgər bir yola çıxmışsınızsa, yol asfaltla başlaya bilər ya da sizə asfalt kimi görünə bilər. Amma o demək deyil ki, yol boyu ancaq asfaltla davam edəcəyik. Yolda qarşınıza biraz torpaq yol çıxsa, geri qaydasız, yoxsa yolun ortasında qalasız. Unutmayın, yalnız krizi fürsətə çevirənlərin uğursuzluq sözünü özünə yaxın buraxmayanların yaşadıkları hayatın özü uğurdur. 4. Yeni maraq dairələri mənimsəyin. Hər bir insanın müxtəlif maraq dairələri var. Bəzilərindən soruşsaq, bunu düşünmədən cavablandırarlar. Ancaq illərlə eyni maraq dairəsini davam etdirmək nə qədər yaxşıdırsa, buna yenilərini əlavə etməmək bir o qədər təhlükəlidir.
İnsan yeniliklərə nə qədər açıq olarsa, özünün o qədər fərqli tərəflərini kəşf edə bilər. Yeni maraq dairələri həm bizə özümüzü daha yaxşı tanımaqda, həm də monoton həyat tərzindən çıxmaqda kömək edəcək. Hər yeni gözəldir, hər yenilik bir motivasiya mənbəyidir və hər yenilik bizə hadisələrə fərqli tərəflərdən baxmağa imkan verəcək. Bugün dünən etdiyimizdən, bu ay keçən ay etdiyimizdən, bu il keçən il etdiyimizdən fərqli bir şey eləmiriksə, ən azı bir şey inkişaf yox deməkdir. İnkişaf yoxdursa, bu da geriyə getmək deməkdir. 5. Dəyişdirə biləcəklərinizlə dəyişdirə bilməyəcəklərinizi ayır. Həyatda bəzi şeyləri dəyişdirmək və fərqli etmək mümkündür. Bəzi şeylər də var ki, dəyişməsi asan deyil. Hətta bəzi şeylər var ki, dəyişməsi mümkün deyil. Dəyişdirə bilməyəcəklərimizin sırasına fiziki xüsusiyyətlərimiz, boyumuz, gözlərimizin rəngi, üz cizgimiz və s. Eyni zamanda başqası ilə bağlı olan xüsusiyyətlər, yəni başqasının xarakteri, xasiyyəti, davranışları, rəftarı, həmçinin təbiət hadisələri, yəni yağışdır, qardır, zəlzələdir və s. Bunları dəyişdirə bilməyəcəklərimizin sırasında saya bilərik. Çox vaxt insanlar dəyişdirə bilməyəcəkləri bu cür məsələləri saatlarla, günlərlə müzakirə edirlər, enerjilərini buna sərf edirlər. Bunları dəyişdirməyə çalışmaq yerinə dəyişdirə biləcəklərimizə fokuslanmaq daha ağıllı bir yoldur. Dəyişdirə biləcəklərimiz isə özümüzlə bağlı olan şeylərdir. Unutmayın, yalnız özümüzlə bağlı olan məsələlərdə dəyişikliklər edə bilərik. 6. Həyatdan zövq almağı unutmayın. Bəzən insanlar çatışmayan cəhətlərini aradan qaldırmaq və ya peşəkar baxımdan özünü inkişaf etdirmək, daha irəliyə getmək, uğur qazanmaq, yaxud da maddi bir gələcək təminatı öz aləmində qurmaq kimi səbəblərdən vaxtının çoxunu bu hədəflərə, məqsədlərə yönəlik işlərlə keçirirlər. Ancaq bu prosesdə də zaman və ömür keçib gedir və həyatın dadını çıxarmırıq. Həyatdan zövq almaq ağlımıza gəlmir. Kör-körvanə yaşamaqdan əl çəkib həyatdan zövq almağı bacarsanız və buna çalışsanız, bu sizin çatışmayanlara yox, xoşbəxtliklərə fokuslanmağınızı asanlaşdıracaq. Xoşbəxtlik yoxu düşünmək deyil, varı yaşamaqdır. Xoşbəxtlik əldə etmək deyil, əldəkiləri görə bilməkdir. Nəticəyə yox, prosesə əhəmiyyət verdiyimiz zaman andan zövq almağı bacaracaq. 7. İnsanlara faydalı olun. Bəziləri psixologiyada özünə inan, dünyanın mərkəzinə özünü qoy, səndən başqa heç nə sənin qədər dəyərli deyil kimi ya yanlış anladıqları, ya da ümumiyyətlə psixologiyada olmayan anlayışlardan bəhs edirlər. Baxın, psixologiya nə yalnız özün üçün yaşa deyir, nə də özünü unut deyir. Ümumiyyətlə, yalnız özü üçün yaşamaq insan təbiətinə zidd bir şeydir. Çünki insan sosial varlıqdır və insanın hər bir hərəkətindən bütün kainat təsirlənir. Bu mənada insan dünyaya təsir edə bilən yeganə canlıdır. Burada məsələ nədir? Deməli, psixologiya deyir ki, hər kəs dünyaya öz pəncərəsindən baxır. Yəni, elmi tərifdə psixologiya nədir? Obyektiv aləmin subyektiv inikası. Yəni, mən öz beynimlə obyektiv reallığı necə qavrayıram, necə qarşılayıram? Ona görə də, sən yaxşı olmasan, heç kim yaxşı olmayacaq. Sən yaxşı baxmasan, heç kim yaxşı görünməyəcək. Sənin pəncərən təmiz olmasa, hər şeyi bulanıq görəcəksən. Yəni, bu mənada əvvəlcə özündən məşğul ol, özünü inkişaf elətdir. Amma bunun nəticəsi olaraq bunu özün üçün yox, daha sonra başqalarına töhfə vermək üçün elə. Psixologiya elminin gəldiyi nəticə budur. Yaxşı olmaq istəyirsinizsə, başqa insanlara faydalı olun. Burada söhbət hər formada faydalı olmaqdan gedir. Yəni, nəyi bacarırsansa, hansı sahədəsənsə, ya da situativ olaraq ya başqasına faydalı olmaq insanda özgüvəni, həyat eşqini artıran amillərdəndir. Əziz dostlar, bura qədər özgüvənlə bağlı 7 addımı sadaladıq. Videonun əvvəlində demişdim ki, sona qədər izləyin, özgüvənlə bağlı əsas məsələni axırda deyəcəm. İndi o əsas məsələni deyir. Türkcədə öz mahiyyət, əsil, mənbə, kök deməkdir. Bizim işlətdiyimiz öz sözü bilirsiniz ki, türkcədə kəndi deməkdir. Yəni, özgüvən əslində öz bədəninə, öz egosuna, öz duyğularına, düşüncələrinə, davranışlarına güvənmək demək deyil. Özgüvən mahiyyət
qeydiyyətinə, yəni yaradılışdakı dəyərə və qüvvəyə güvənmək deməkdir. Yaradılışındakı dəyərin fərqinə varanlar kənarda güvən axtarmazlar. Yaradılışdakı əsil dəyəri bilənlər dəyəri başqa yerlərdə axtarmazlar. Yaradılışın gücünə güvənənlər xüsusi bir özgüvən axtarışına girişməzlər. Yəni, əsil özgüvən əslini özünü verənə güvənmək deməkdir.